Çıxır. Mən də meyxana avtomat kimi çıxır. Ay ey şan hoş gəlmişsən bizim məskənə. Meyxanada yaman ilişirsən mənə. Meyxanada yaman ilişirsən mənə. Ay Ali pul verirsən bu Elşənə. Özüm ölüm fitrə zəkat kimi çıxır. Özüm ölüm fitrə zəkat kimi çıxır. Mən də meyxana avtomat kimi çıxır. Çox deməklə bağ belə bostan belə. Mən səni emin salaram əngələ. Hərdən olur söhbət edirsən hələ. Ciddi sözün də zarafat kimi çıxır. Ciddi sözün də zarafat kimi çıxır. Meyxana məndə avtomat kimi çıxır. Ha səni salaram addilən nişöbiyə. Elşən əldən diqqət eylə növbəyə. Bu elə oğuldur əraxsın tövliyə. Uzun qulaq kimi girir at kimi çıxır. Uzun qulaq kimi girir at kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Mən deyirəm oturur tutma çalır bu. Sözləri olmadığı xəyala dalır bu. Gənə də özünü mənimlə səhv salır bu. Gənə də məni özü ilə səhv salır bu. Ola bilər özü heyvanat kimi çıxır. Ola bilər özü heyvanat kimi çıxır. Meyxana məndə avtomat kimi çıxır. Ha eyşən sənin canlı salım lərziyə. Eyşən sənin canlı salım lərziyə. Getir ginən qol çəkərəm ərziyə. Neysə qoşulub bu ağa Mirzəyə. Hətta toylara pırakat kimi çıxır. Hətta toylara pırakat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Nə qaydası məlumdur, nə qanuni. Hardan tapmışsınız belə bir meymuni. Fasliyanı tapdalıyıram mən bunu. Qabağıma daim həşərat kimi çıxır. Qabağıma daim həşərat kimi çıxır. Yenə də sözlərin zarafat kimi çıxır. Ah həşəratsan səni salaram bata bata. Rast gəlmişəm mən bu cırnə həşərata. Bu elşəni mən salıram aparata. Sonra bayra neysə salat kimi çıxır. Sonra bayra neysə salat kimi çıxır. Cəndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Sən də ginən biz də səni izləyək. Səhərə qədər emin üzbə üz deyək. Dayanmadan axıra qədər söz deyək. Gəl görək bizdən cəmahat kimi çıxır. Gəl görək bizdən cəmahat kimi çıxır. Yenə də sözlərin zarafat kimi çıxır. Ha cəmahatda həmişə diqqətim var. Bilən bilir mənfi yox müsbətim var. Sənətkaram sözümdə hikmətim var. Məndə meyxana şeiriyyat kimi çıxır. Məndə meyxana şeiriyyat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Əgər igidsənsə bulatmı saxla. Mindigün altındakı atmı saxla. Məndən hər zaman ehtiyatmı saxla. Çıxan əlimin altı Çıxan peçat kimi çıxır. Çıxan əl altından peçat kimi çıxır. Meyxana məndə avtomat kimi çıxır. Meyxana məndə avtomat kimi çıxır. Ha, mən olmuşam şeiriyyatın mahiri. Kürdaxanlı bayram eminin əlbiri. Kürdaxanlı bayram eminin əlbiri. Mən olmuşam meyxana komandiri. Saldatlar bayraq faragat kimi çıxır. Saldatlar bayraq faragat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Sən nə edirsən belə toy nişan? Sən nə edirsən belə toy nişanda? Həqiqət axtar məyinən yalanda. Mən verirəm komandir tək komanda. Mən verirəm komandir tək komanda. Emin həmişə bayra iki qat kimi çıxır. Bayra çıxanda iki qat kimi çıxır. Bayra çıxanda iki qat kimi çıxır. Ciddi sözün də zarafat kimi çıxır. Sən özvə ay eyşən deyirsən yaman. Meyxanada xod gedir emin zavan. Kürdaxanada səni edirəm imtihan. Bayra çıxanda narahat kimi çıxır. Bayra çıxanda narahat kimi çıxır. Səndə meyxana avtomat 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 kimi çıxır. Bir dənə sözün yoxdur sənin zor kimi. Olma ginən övladından kör kimi. Həmişə sıxıram bunu pomidor kimi. Sonra çıxanda bayra tamat kimi çıxır. Sonra çıxanda bayra tamat kimi çıxır. Ciddi sözündə zarafat kimi çıxır. Ha Elşəni bu emin bir gün çürtdiyir, öldürürəm Elşən yenə də xortdiyir. Mən deyəndə mənim sözüm partdiyir. Zapallarım da qranat kimi çıxır. Zapallarım da qranat kimi çıxır. Məndə meyxana avtomat kimi çıxır. Səndə yalandır, belə uydurmadır. Həyat ki vardır, macara qurmadır. Həyat ki var, macaradır, qurmadır. Evlənmək üstə gəl, övlad vurmadır. Həyat özü də riyaziyyat kimi çıxır. Həyat özü də riyaziyyat kimi çıxır. Yenə də sözlərin zarafat kimi çıxır. Yenə də sözlərin zarafat kimi çıxır. Sağ olun.